Kenan ağa gelmiş sana. Biz Ofelia ile problemi hallettik. Yazgül ile danışırlar. Düz deyir o. Oğluma şer atamadan sabah mənə də şer atar. Mən düz bildiyim yolunu həll eləyirəm. Gəlin çıxaraq maskalarımızı tanıyaq bir-birimizin üstünü. Tanıyaq, bizim, bizdən başqa düşmənimiz yoxdur. Bu qız sənin üçün təhlükədir ha. Yel çəkmirsən ondan. Siz görərsiniz, səhv yox. Əsas əmini tapın. O səni bu evdə bədbəxt eləmək üçün gəlib. Dedilər, gəl fidanı verəcəyi, getdim. Heç sənə boş söhbət imiş. Ata Ocağı 10 Mart saat 22'de Xəzərdə.